Salam, hörmətli izləyicilərimiz, xoş gördüm sizləri. Bu gün Masazır qəsəbəsində şəxsi tikili evimizi təqdim edirəm sizlər üçün. Masazır qəsəbəsində yerləşir, əla hündür, gözəl şəraitli bir şəxsi tikili 2 sotda 3 otaqlı həyət evimiz. Paket kupçası var, ipoteka bank şərtlərinə uyğundur, tam şəxsi tikilidir, tam sənədli bir evdir. Böyük həyəti var. Bax, burada belə bir qapısı var, həyət darvazası. Maşın sərbəst daxil olur. Bax, burada da boş həyətimiz var. Qəşəng metlaqlı, ağlaylı həyətdir. Evimiz görürsünüz 7-8 daş kürsülü, pəncərələr dəmir barmaqları əhatə olmuş. Geniş 3 otaqlı 2 sotda həyət evimiz. Burada da bu artıq əşyaları yığmaq üçün boş yerlərimiz var. Zirzəmiyə iki tərəfdən keçid var, quru zirzəmisi var, mərkəzi kanalizasiya sistemi, qazı, suyu, işığı, interneti, telefonu, hər bir şəraiti olan bir evdir. Bax, burada da qəşəng zirzəmisi var, monolit beton, mərtəbə arası, birinci mərtəbənin arası. Burada boş ərazimiz var. Evin də 3 tərəfinə, 4 tərəfinə keçib hərəkət etmək mümkündür. 4 tərəfdən də pəncərələr dəmir barmaqla əhatə olunub. Yaşıllıq üçün bax, burada da gözəl yer salınıb. Evin də torpağında çıxarışı kupçası var. Qiymət 92 min manatdan təklif olunur. Real müştəri olarsa qiymətdə endirim mütləq olunacaq. Paket kupça bank ipoteka şərtlərinə tam uyğun vəziyyətdədir. 3 otaq, 77 kvadrat evin daxili yaşayış sahəsi. Evimizin içinə daxil olduq. Bax, burada girişdə belə bir aynabənd var. Ayaqqabı soyunub hərəkət etmək üçün evin içinə daxil olduq. Evin içi qismən əşyalı satılır evimiz. Bax, bu cür girişə malik. Görürsünüz, bax, belə bir giriş. Giriş hissə, mətbəx hissə, sanitar qovşaq hissə döşəmədən isitməlidir. Əla təmirli bir evdir. İnterneti var. İlk öncə evin salon hissəsini sizlərə təqdim edim. Evimizin salon hissəsi böyükdür. Evin daxili yaşayış sahəsi 77 kvadrat. Ev qismən əşyalı satılır. Demək olar ki, 50% əşyalar evin qiymətinə daxil qalacaq. Bax, belə bu cür qəşəng, saf, təmiz, təmirli həyət evimiz. Salonla tanış olduq. Bax, bu geniş yataq otağımız hardasa 18 kvadrata yaxındır. Burada yataq otaqlarımızda bütün mebel qiymətə daxil qalacaq. Hörmətli izləyicimiz, bir ədəd də mətbəxdə olan televizor qiymətə daxil qalacaq. Bahalı yataq mebeldir, yataq təstimiz. Burada da belə bir yataq otağımız var, hörmətli izləyicilərimiz. Geniş, təmirli, qəşəng. Evimizdə 2 yataq otağı, bir salon, mətbəx, sanitar qovşaq yerləşir. Bu isə sanitar qovşaq hissəmiz. Döşəmədən isitməli duş kabinimiz var burada. Bahalı asma tavan moydadır. Evimiz tam yaşayışlı ev. İndi isə mətbəxi təqdim edim sizlər üçün. Mətbəxə daxil olduq. Geniş, hardasa 20 kvadratlıq mətbəx hissəmiz və döşəmədən isitməli. Yenə xatırladım, 2 sotda evin daxili yaşayış sahəsi 77 kvadrat, torpaq sahəsi 2 sot, qiymət isə 3 otağa aid qiymət isə 92 min manatdan satışa çıxıb. Evimiz düz Saylı məktəbin yanındadır. Bax, bu cür mətbəx mebelimiz paltar yuyan qiymətə daxil qalacaq. Mətbəx mebeli kombi, yataq dəsti, kondisioner, bir ədəd televizor. Demək olar ki, qismən 50% mebelimiz əşya qiymətə daxil qalacaq. Buyurun, hörmətli izləyicimiz, söz sizdə. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.